Bəyanatda öncə Gilan əyaləti millət vəkillərinin heyran gədiyi ilə bağlı Azərbaycana edilən ərazi iddiaları və bu zəmində səsləndirdikləri açıqlamaları, həmçinin azərbaycanlı millət vəkillərinin bu məsələyə səssiz qalması kəskin şəkildə pislənilib. Bildirilib ki, Astara və Ərdəbilin qeyrətli gənclərinin heyran gədiyinin Ərdəbildən qoparılması cəhdlərinə qarşı müqavimətləri və Astaranın yenidən Ərdəbilə ilhaq edilməsi ilə əlaqədar irəli sürdükləri tələblər olduqca təqdirə layiqdir və təbrizli öyrəncilər bu yolda onlara dəstəyini heç zaman əsirgəməyəcək.